Deməli, ədəd məsələlər mövzusunun 31-ci sualına baxırıq. Yəni mövzunun arxasını davam edirik. Deməli, birinci belə 31-ci sual. 2 rəqəmli ədəddən B ədədin çıxdılar və 2 rəqəmli ədədin onluqlar mərtəbəsində duran rəqəm 5% azaldı. Təşkilat mərtəbəsində duran rəqəm 3% artdı. B-ni tapın. Deməli, yenə qayıdırıq başa. 2 rəqəmli ədəddən sonra gedir. 2 rəqəmli ədəd tanımırıq biz. A, B yazıram, üstünə xətt qoyuram ki, 2 rəqəmli ədəd. Çıxırıq burdan B-ni. Bərabər. 2 rəqəmli ədədin deyir onluqlar mərtəbəsi. Bəli, 2 rəqəmli ədədin onluqlar mərtəbəsində duran rəqəm 5% azaldı. Yəni fərq nəticədə ki cavab. Bu təhlib olunduq. Bu rəqəm 5% azaldı. Yəni onluq mərtəbə var idi. Görürsüz, onluq mərtəbəsində duran rəqəm. Yəni onluq mərtəbəsində duran rəqəm A. O yenə 5% azaldı. A çıxıb 5 yazıram. Duran rəqəm 5% azaldı. Təhlilə mərtəbəsində duran rəqəm 3% artdı. Təhlil rəqəmim də B idi. B də 3% artırsa B plus 3 olur. Bunun üstünə xətt qoyuram ki, bu da 2 rəqəmdədir. Burada B-ni tapın deyir. Bu azalandı, bu çıxılan, bu fərq çıxmamalıdır. B burada məhsul çıxılandı. Məhsul çıxılanı tapmaq üçün məlum azalandan fərq çıxmalı lazımdır. Bu qaydalar mükəmməl bilmək lazımdır. B bərabərdir. AB üstü xətt çıxılsın. A çıxsın 5. B plus 3 üstü xətt. Sonra bunları mərtəbə vahidlərini ayıraraq onlu say sisteminə görə parçalayırıq. Açırıq yəni. Yəni B ilə bərabər olacaq. Bu B təhlili A onluq. Demə A-nı 10-a vururuq. Yəni mərtəbə qiymətləri cəmi şəklində göstəririk. Necə göstəririk? Mərtəbə qiymətləri cəmi şəklində. A-nı 10-a vuran edir 10-a. Üstə gələk. B təhlili B qalır olduğu kimi. Çıxaq. Mötərizə açırıq. Bu mötərizənin içərini parçalayırıq. Bu A çıxsın 5 onluq ifadə edir. Çünki bu B plus təhlili bu onluqdur. Onu deməli bura vurasınız. A çıxsın 5-ə. Üstə gələk. Bu B plus təhlili olduğu kimi qalır. B plus 3. Bax addım addım yazıram ki, sizə aydın olsun. Bərabəri davam edirəm. Bura qayıdıram. 10A üstə gələk B. Çıxaq. Yəni mötərizəni sadələşdirirəm. 10A-ya vururam. 10A. Onu -5-ə vururam. Edir mənfi. Çıxaq əldə də yəni. Müsbət mənfi olur, mənfi edir. Üstə gələk B, üstə gələk 3. Bərabərdir. Burada mötərizənin qabaq. İndi 10A üstə gələk B-ni yenə olduğu kimi hazıram. Çıxaq. Mötərizəni açanda, mötərizənin qabaq mənfi olduğu üçün mötərizə açanda, mötərizənin daxilindəki işarələr əksinə dəyişir. Mənfisi müsbət olur, müsbəti mənfi olur. Çıxaq. 10A. Bax, burada qabaq mənfi gəlir. Bu mənfi ilə mənfi toqquşu olur müsbət 50. Bu müsbət gəlir. Bu mənfi müsbət toqquşu olur mənfi B. Bu müsbət gəlir. Müsbət mənfi toqquşu olur mənfi 3. Yəni bir sözlə, mötərizənin daxilindəki ədədlərin işarəsi əksinə dəyişir. Bərabər. 10A ilə 10A oxşar topu həddi. B ilə də B. Çünki hərfi hissələr eynidir. 10A-dan 10A çıxanda 0 qalır. Bu stat getdi. B-dən B çıxanda 0 qalır. Getdi. Qaldı 50-də 3 çıxanda qalacaq 47. Demək B olacaq 47. Və salam. Cavab Y variantı. Məncə fikrim sizə izah olundu. İndi 32-ci suala baxırıq. 5, 4, 8, 9, 8, 2. Ədədində 9 mərtəbə, 9 rəqəmin mərtəbə qiyməti neçədir? Aha. Baxın, bu 30-da 7 rəqəmin mərtəbə vahidlərini cəm istəyirik. Mərtəbə vahidi ayrı şeydir. Mərtəbə vahidi deyəndə 7-nin yerinə duran mərtəbə vahidini götürürük. Amma burada deyir 9 rəqəmin mərtəbə qiyməti. Mərtəbə qiyməti istəyir. Təhlil onluq yüzlük. Bu yüzlükdür. Demə 9-u qiymətləndirməlisən, yəni 100-ə vurmalısan. 900. Mərtəbə vahidi isə idi, yüzlük götürərdik, 100 yazardıq. Amma burada mərtəbə qiyməti deyir. Cavab D variantı. 33. Ədədin onluq mərtəbəsində duran rəqəm, təklik mərtəbəsində duran rəqəmdən 6 dəfə böyükdür. Bu ədədin rəqəmlərinin yerini dəyişdiyimiz zaman ədəd neçə vahid azalar? Bu da 5-ci sualdır, namazının sualıdır. Deməli, onluq mərtəbə, 2 rəqəm ədəddən söhbət gedir. Deməli, belə yazaq. 2 rəqəm ədəd, 1-ci ədəd, 2-ci ədəd. Bu, 1-ci, bu təklikdir, bu onluq. Yəni, bu təklikdir, bu onluq, bilirsiniz də. Onluq mərtəbəsində duran rəqəm təhlil mərtəbəsində duran rəqəmindən 6 dəfə böyükdür. Demək, təhlil balaca, təhlil x-dən işarələsək, x. Onluq bundan 6 dəfə böyükdür. Olacaq 6 vurulsun x. Dəfə deyəndə vurursunuz 6x. Demək, ədədimiz belə oldu. 6x, x. Üstü xətt. Belə. Üstünə xətt qoyuram ki, yəni bu ədəddir. 2 rəqəm ədəddir. Sadəcə onluq mərtəbəsində duran rəqəm təhlil mərtəbəsində duran rəqəmindən 2 dəfə böyükdür. 6 dəfə böyükdür. Bu ədədin rəqəmlərin yerini dəyişdiyim zaman ədəd neçə vahid azalar? Aha, yerini dəyişəndə olacaq belə. X, 6X.
Belə olacaq. Deyir, necə var azalar onu araşdırmalıyıq. Azalar deyirsə, deməli, çıxmalıyıq. Yəni, böyükdən kiçik çıxmalıyıq. Belə yazmaqdansa, belə yazmaq bizə heç nə vermir. Ən gözəli özümüzə rəqəm quraq. 6x, x-i qıraqıyaq. Bura yazan 1, tutaq ki, təhlik. Bunu 6 bölüsü olsun 6. Başqası olmayacaq olursa. 2 yazsan 12 olacaq. Heç, buna ehtiyac yoxdur. Boş şey. Bunun tərsi olacaq 61. Yeni dəyişəndən. Çıxır 11-dən 6-dan 5. 5-dən 5 qalır. 5-dən 1 sonra qalır 4. 45. Və salam. Yəni uzatmaq yeri yoxdur. Cavab deyiləndir. Keçirik 34-cü suala. 6, 8, 7, 9, 7, 7. Bütün ədəddir. Burası ayrı yazdım. Amma bir yerdədir. Ədədində 7 rəqəminin mərtəbə qiymətlərinin cəmi tapın. Baxın. 7 rəqəm mərtəbə qiymətlərinin cəmi deyir. Bax buradan bax. 30-da. 30-da. 7 rəqəminin mərtəbə vahidlərinin cəmi deyir. Mərtəbə vahid deyəndə sadəcə mərtəbə vahidini götürdük. Amma burada mərtəbə qiymətini deyir. Aha. Yəni fərq budur. Burada təhlik. Bu təhlikdir. Bu onluqdur. Bu da yüzlük, bu da minlik deməli. 9 yüzlükdür, bu minlik. Minlik. Qiymətləndirirsən yəni. 7 minə vuran edir 7 min. Üstə gələ 7 min, onunla vuran 70 edir. Bu 7 təkdir. 7, 7, 0, 7. 70 min, 7 min, 77. A bəndi. Bax bu şeydir. Mərtəbə qvaidi ayrı şeydir. Mərtəbə qiyməti ayrı şeydir. Keçdi 35-ə. 27, 89, 33. Ədədində 3 rəqəminin mərtəbə qiymətlərinin cəmisidir. Yenə mərtəbə qiyməti. Təhlikdir, bu onluq. 3 onluq 30, 3 onluq 30 edir. Üstə görək, bu 3-lü təhlik. 33. Cavab C var. Üçün. Keçdi 36-ya. Görək 36 nə deyir? 2, 7, 2, 8, 4, 9. Ədədində yüzlüklər mərtəbəsinin mərtəbə vahidlərinin sayı neçədir? Aha, yüzlüklər mərtəbəsinin mərtəbə vahidlərinin sayı neçədir? Təhlik yüzlüklər mərtəbəsinin. Təhlik onluq yüzlük. Mərtəbə vahidlərinin sayı neçədir? Neçə olacaq? 8 dənə. Yəni B variantı. Yenə oxuyuram bax. Yüzlüklər mərtəbəsinin mərtəbə vahidlərinin sayı. Yəni yüzlüklər mərtəbəsində olan 8 budur. Mərtəbə vahidləri 8 dənə mərtəbə vahidi var da, yəni B variant. Keçdi 37-yə. Bax getirmək. Rəqəmlər müxtəlif ən kiçik 3 rəqəmin ədədin onluq mərtəbəsinin mərtəbə qiymətini tapın. Deməli rəqəmlər müxtəlif ən kiçik 3 rəqəm ədədir. Rəqəmlər müxtəlif olan ən kiçik 3 rəqəm ədəd 1, 0, 2 də 102-dir. Onluq mərtəbəsinin mərtəbə qiymətini istəyir. Təhlil olunur. Onluq mərtəbəsinin mərtəbə qiyməti 0-ın deməli 10-a vurarsan. Qiymətini vurursan. Bu onluğu ifadə edir axı. O deyəcək 0. 0 nəyə vursan 0 edir. Çalışan 0-a vurulmayın, yoxsa 0 olarsın. Keçdi 38-ci suala. Deməli 2, 5, 4, 8, 9, 6, 0, 1, 2. Ədədində minliklər sinifinin rəqəmlərinin cəmisidir. Sinifləri ayırmalı. Bax, sinif sözünü işlədirsə, deməli sağdan sola doğru sinifi ayırırsınız. Təhliklər sinifi. Bir də minliklər sinifi. Minlik. Minlik. Minliklər sinifində duran rəqəmlər 896-dır. Bunların rəqəmlərinin cəmisidir. 8 üstə gələk, 9 üstə gələk, 6. 17, 17, 16, 20, 3 edir. Cavab D variantı. Salam. Keçdi 39-un suala. Beş, dörd, səkiz, bir, iki, üç, iki, bir, beş, sıfır. Ədədində minliklər sinifinin rəqəmləri hansını tapın. Təhliklər sinifi, minliklər sinifi, minliklər sinifi. Bu sonuncu milyardlıq. Bizə bu lazım. Milyon. Milyon. Bunların rəqəmləri hansını istəyir. Dörd vurulsun, səkiz vurulsun, bir. O da edəcək 32. Cavab D variantı. Keçək növbət suala. 40-cı sual. 268, 520, 410. Ədədində 10 milyonluqlar mərtəbəsində duran rəqəmin yarısının 5 mislini tapın. 10 milyonluqlar. Təhlik, onluq, yüzlük, minlik, 10 minlik, 100 minlik,
milyonluk, 10 milyonluk, 6-10 milyonluk. Bunun yarısını, bu duran 10 milyonluğa məktəbəsində duran rəqəm 6'dır. 6'ın yarısını 2'ye bölürsən, şu 3. Sonra deyib 5 misin, istediğini vurursan. 3 vurursan 5, hadi edəcək 15. Cevap Y bəndi. Geçək 41'e. 41'in sual. Aha. 5 rəqəmi ədədin minlik mərtəbə vadinin sayını 1 vahid artırıb, onluq və təklik mərtəbə vadilərin sayını 2 vahid azaltsaq, ədəd necə dəyişir? Özümüzdən bir ədəd yazaq. Elə ədəd yazaq ki, 1-dən və 2-dən böyük olsun rəqəmləri. 2-dən böyük olsun, çünki bu da azaltmanın söhbət gedir. Olsun 3, 5 rəqəm ədəd yazaq. 3, 3, 3, 3, 3. Bu oldu 33.333. Deməli, bu təklik onluq yüzlük. Burada deyir ki, minlik mərtəbə vahidinin sayını 1 vahid artırıb. Təklik, onluq, yüzlük, minlik. Bu minlik 1 vahid artıranda olur 4. 3 qalır demək yerində. Aha. Sonra və onluq və təklik mərtəbə vahidlərinin sayını 2 vahid azaltsaq. Bu təklikdir, bu onluq. Təklik 2 vahid azalanda olur 1. Onluq 2 vahid azalanda olur 1. Bu da üstü qalır yerində. Onda burada görürüz, bu 33.333-dür, bu 34.311. Bu böyüdür. Artıq böyüdür. Ədəd necə dəyişir? Deməli, bu 34.311 ədədindən çıxaq əvvəlki ədədi. 3, 3, 3, 3, 3, görə necə vahid dəyişdi. Bundan çıxa bilmirik. 11-dən 3 çıxana qalır 8, burada qalır 0. Ondan 3 çıxana qaldı 7, onluq ayırırıq da bilirsiniz, amma uzatmayın. Qalır 2, 2-dən 3 çıxamırıq, 12-dən 3 çıxana qalır 9. Burada 3, 0, 0, 978 vahid artdı. Artıb ha, azalmayıb. Çünki buradan bura gəlib, artıbdır. C bəndi. Keçdik 42-ci suala. 42-ci sualda elə 41-ci sual bənzər sualdır. Deyir ki, 3 rəqəmli ədədin yüzlük mərtəbə vahidinin sayı 1 vahid azaldıb, onluq və təklik mərtəbə vahidlərinin sayını 3 vahid artırdıq. Ədəd necə dəyişdi? Bu 1 vahid azaltmadan söhbət gedir. Elə bütün ədədləri 3 rəqəmli ədəd biz 220 götürə bilərik. 222 götür. Deməli, yüzlük mərtəbə, təhlil onluq yüzlük. Yüzlük 2 deyilə. 3, 2. Bunu bir var azaldırlar, qalır 1. Onluq və təhlil mərtəbə vadilərin sayını 3 var artırsa, artırsa toplayır. 2-ci üçgənin 5 edir, 2-ci üçgənin 5 edir. Deməli, burada azalma baş verir. 222 hara, 155 hara. Deyədək necə dəyişdi? Dəyişdi, tapbolunu çıxmalıyıq. 12-dən 5 çıxana qalır 7, qaldı 1. 11-dən 5 çıxana qalır 6, 0. 67 vahid azalma oldu. Əvvəl 222 idi, sonra 155 oldu. Yəni 65 vahid nə deyəndi? Azaldı. 67 vahid azaldı. Ayə bəndi. 43-cü sual. 3 rəqəmli ədədin yüzlük mərtəbə vahidinin sayını 1 vahid azaldıb, onluq və təklik mərtəbə vahidlərinin sayını 5 vahid artırdıq. 2 belə ədədin cəmi necə dəyişdi? Aha. Bayaqki kimi, 42-də olduğu kimi, 43-də də elə 3 rəqəmli ədədi biz 330 götürə bilərik. 333. Bunun deyil, yüzlük mərtəbə vahidinin sayını 1 vahid azaldırıq. Yüzlük budur, təhlil, onluq yüzlük. Bunun 1 vahid azaldan olur 2. Sonra deyir ki, onluq və təhlil mərtəbə vahidlərinin sayını 5 vahid artırırsaq. Təhlil onluq, bunun 5 vahid artırında, 3 5 vahid artırında 8 olur, burada olur 8. Artırdıq. 2 belə ədədin cəminizə dəyək. 2 belə ədəd deyir. Yəni, 333-dən 2 dənə olsa, yəni 2-nin 333-sə vursaq, neçə alarıq? 666. 2 dənə bununla olmalıdır. Bunu vuranda 2 dəvə 8, 16 bir yadda, 2 dəvə 8, 16 bir yadda, 4, 5, 5, 76. Çıxaq görə cəmi necə dəyişdi? Cəmi necə dəyişdiniz deyir. Azalma baş verib. Görürsünüz ki, 666-dan 576-ya düşür. 0, 16-yı çıxana qədər 9, 5-ə 5-dən 1 çıxana 0. Demə 90 faiz yenilir. Azalıb. Azaldı. B variantı. Keçək 44-cü suala. 44-cü sual. Ədədin yüzlük mərtəbə vahidinin sayını 2 vahid artırıb, onluq mərtəbə vahidinin sayını 5-8 vahid azaltdılar. Ədəd necə dəyişdir? Deməli, hər hansı bir ədəddir bilmədiyim bizə bir ədəddir. Deməli, bir də oxuyaq. Ədədin yüzlüklər mərtəbə vahidinin sayını 2 vahid artırıb, onluq mərtəbə vahidinin sayını 8 vahid azaltdılar. Ədəd necə dəyişdir? Burada fikir verirsiniz, yüzlüyə qədər söhbət gedir. Yüzlükdən sonra minlik gəlir, minliyə qədər söhbət getmir. Mən 3 rəqəmi ədəddən söhbət gedir burada. 999 ədəd 2 vahid artırıb deyilsə, 999 götürməyik. Biraz balaca da götürək, amma məsəl üçün, mən yəni mərtəbə vahidi ayrılmasın deyə qaçır, amma 2 vahid artırıb deyilsə, məsəl üçün, birinci ədəd olsun 1, sonra deyil, yüzlük, onluq mərtəbə vahidi 8 vahid azalır. Bu olsun 9,
təhlili vermiyor. Təhlili de olsun 0. 190 adı götürürüm. Bunun yüzlük mertəbə vahidini 2 vahid artırır. Yüzlük budur. 2 vahid artıranda olur 3. Sonra onluk mertəbə vahidinin sayını 8 vahid azalır. 9'u, onluk da budur. 9'u 8 vahid azaldığında qalır 1. Təhlili dəyilməyibdə təhlili qalır sabit. Demek 190 oldu, sonra 3 son. Demek burada artım baş verir. Diğer adet neyse değişti. Demek 3 sondan çıxar 190'a. 0'dan 0 çıxanı 0, 11'den 9 çıxanı 2, bu da kalır 2, 2'den 1 çıxanı 1. 120 vahid. 120 vahid ne oldu? Azaldı. Artdı, 100 sistem artdı. C bəndi. Cevap C. 45 də 44-ə bənzər sualdır. D ədədin yüzlük mərtəbə vahidinin sayını 5 vahid artırıb, onluq və təklif mərtəbə vahidinin sayını 6 vahid azaltdılar. Ədəd necə dəyişdi? Yenə üst rəqəmə də götürək. Deməli, yüzlük mərtəbə vahidinin sayını 5 vahid artırıb. Olsun tutaq ki 3. Sonra onluq təklif mərtəbə vahidinin sayını 6 vahid azaltdılar. Təhliyə də onluğu tutaq götürək. Bunu 3 götürək, fərqi nədir? Özümüzə götürək. Və bunun sayını 5 6 vahid azaltdılar. Bu nə götürür? 6. Yüzlüyü 5 vahid artırırlar. Olacaq 8. Onluğu deyilmirlər. Bir də təhlil mərtəbə vahidinin sayını 6 vahid azaldırlar. 6-dan 36-dan 0. Demək yenə artım oldu. 336-dan 830-a keçdi. Demək 830-dan çıxar 336-ın görək ədədinizə deyişdi. 4. 12-dən 3-dan 9. Bu da qaldı 5. 594. Sözü səhv çıxdım. Bunun 1 vahid ayrılmışdı. 7-3 sana kadar 4. 494. 494 vahid artıb. Artdı. Yenə cevap yoxdur. Haradasa səhv edirəm. Bir dəqiqə. Hə, burada diqqət eləməmişim. Deyir ki, onluq və təklik mərtəbə vahidlərinin sayını 6 vahid azaltsaq. Onda ədədimizi bir də götürək. 3, 6, 6, 3, 66. Yüzlüyü 5 vahid artırırlar, olur 8. Onluq və təklik isə 6 vahid azaltırlar. Olur 0, 0, 800 yəni. Növbətə də 8 olur. Yəni burada artım baş verir. 800-dən çıxırıq 366-nı. 4, 9-dan 6-dan 3, 7-dən 3-dan 4. 434 vahid artıb. Artdı. A bəndi. Üzr istəyirəm. Bayaq yəni cümləyə diqqət eləməmişəm. 46-cı sual. Ədədin onluq mərtəbə vahidinin sayını 5 vahid artırıb, təklik mərtəbə vahidinin sayını 5 vahid azaltdılar. 4 belə ədədin cəmi necə dəyişdi? Tutaq ki, burada onluğa qədər söhbət gedir. Deməli, 2 rəqəmi də götürməyə 66 olsun. 66. Birini artır, birini azaldırlar. 66 olmasın, 55-in özü olsun. 55. Deməli, bunun onluq mərtəbə vahidinin sayını 5 vahid artırırlar. Bunun 5 vahid artıranda 5-in 5-in üstündən yerinə çidir? 10 edir. 10. Sonra 4 belə ədədin, sonra deyə o birini 5 vahid azaldırlar. 5 vahid azaldığında bu olur 0. Deməli, bu bizim yazdığımız ədəddir 55. Bu da aldığımız ədəddir 100. Deyə 4 belə ədədin cəmini dəyişdir. 4 dənə 5 deyəndə 4-ü 55-ə vurmaz. Bu da edəcəyiz 220. Bunu 4-ə vurasız. Bu da olacaq 400. 400-dən 220 çıxmalı ki, görək necə dəyişdi. 0, 10-dan 2-8, 3-dən 2-1, 180. 180 vahid neyini artıb? 220-dən 400-ə gəlmişdik. 180 vahid neyini artdı. Yəni, C-dən. 47-ci sual. Ədədin yüzlük mərtəbə vahidinin sayını 2 vahid artırıb, onluq və təklik mərtəbə vahidinin sayını 2 vahid azaltdılar. 11 ədədin cəmini necə dəyişdir? Yenə burada yüzlüyə qədər gedir deyə 330 götürə bilərsiniz. 333. Fərqi yoxdur. 222-də götürə bilərsiniz. Lap, deyəsiniz, niyə 330 götürürdü? Lap 222 götürək. 222. Eyni rəqəmə götürmək daha əvvəlləşdirir. Yüzlüklük mərtəbə vahidi, yəni 2, 2 vahid artırır. Mənim sayı 2 vahid artıracaq. Olsun 4. 2. Sonra deyək, onluq və təklik mərtəbə vahidinin sayı 2 vahid azaldı. 2-dən 2 sana qarşı 0, bu da 0. Onluq da 2 vahid azaltdılar. Təhlil də 2 vahid azaltdılar. Bu verdiyimiz ədəd 222, bu da aldığımız ədəd. 11 ədədin cəmi necə dəyişir? Onu vurursan, ona vurursan bu 2, 2, 2, 0. Ona vuranda bir dənə sonra 0 artırırsın. Bunu ona vuranda eləcək 4000. Sonra çıxarsınız. 4000-dən çıxırsınız.
Çim 320. Çi 0. 0. 10 maçı sanı 8. 9 maçı sanı 7. 3 maçı sanı 1. 1780. 1780 vardı artıp. Artıp. C bende. Geçti 48'e. 48'de deyir ki, bayaq dediğimiz size qayda. A, B, C, D. Bunu size xat koyup, demek bu 4 rəqəmi dətdir. Ədədinin mərtəbə toplananların cəmi şeklini yazın. Yazışını göstərin. Bu D təklikdir, təklik. C onluqdur. B yüzlük. A da minlik. Demə buradan başlayasın ayırma. Mərtəbə toplananların cəmi şeklində. A nəyə göstərir minni? Demə A'nın minə vuranda edəcək 1000 A. Üstə gələk. B nəyə göstərir? 100'ü. B'ni 100'ə vuranda edəcək 100 B. Üstə gələk. C nəyə göstərir onu? 10C vuranda 10C. Üstə gələk. D de təhdid. Təhdid olaraq qalır. Belə olacaq. 1000 A üstə gələk 100 B üstə gələk 10C üstə gələk D. O da olacaq. Elə A variantının özü. Bunlar arasında hökmən toplama şansı olmalıdır. Keçdik 49-un suala. 49. 2, 8, 9, 6, 3, 0, 1, 4, 7, 7. Ədədinin milyonluqlar sinifinin rəqəmlərinin cəmi, təkliklər sinifinin rəqəmlərinin cəminin neçə vahid çoxdur? Siniflərdən söhbət gedir. Deməli, sağdan sola doğru sinifə ayırırıq. Bu təkliklər sinifi, təkliklər. Buradan 3 dənə rəqəm götürürük. Bu minliklər sinifi, minlik. Buradan 3 dənə rəqəm götürürük. Milyonluqlar sinifi, milyon. Bu 2 də milyar olacaq. Milyar. Buradan söhbət getmir. Milyonluqlar sinifinin rəqəmlərinin cəmi. Milyonluqlar sinifi 896-dır. Bunun rəqəmlərinin cəmi 8 üstə gələk 9 üstə gələk 6. O da olacaq 23. Bir də təkliklər sinifinin rəqəmlərinin cəmindən neçə var çoxdur? Təkliklər sinifində 477. Bunun rəqəmlərini topluyoruz. 7, 7, 7, 11, 15, 18. Üzr istəyirəm. 18. 20, 18 nədir? Çoxdur. Çıxırsız, qalır 5. 5 vaat çoxdur. C-dəndir. Keçirik 50-ci suala. Bu dərsin sonuncu sualı. 2 təklik və yüzlük mərtəbəsindəki rəqəmi 2 vaat artırdılar. Onluq mərtəbəsindəki rəqəmi isə 3 vaat azaltdılar. Alınan yeni ədədi nə qədər azaltmaq lazımdır ki, əvvəlki ədəd alınsın? Deməli, burada 3 rəqəm ədədən söhbət gedir. Çünki maksimum yüzlükdən danışır. Məsələn, 555 ədədən götürək. Götürdük. Bunun yüzlük, təklik və yüzlük mərtəbəsindəki rəqəmi 2 vaat artırırlar. Təklik budur, yüzlük budur. Bunu 2 vaat artırırlar. Olacaq 7, bu da olacaq 7. Onluq mərtəbəsindəki rəqəmi 3 vaat azaltırlar. Bu 5-i də 3 vaat azaltanda olacaq 2. Deməli, ədəd oldu 555, alınan ədəd oldu 727. Alınan yeni ədədi nə qədər azaltmaq lazımdır ki, əvvəlki ədəd alınsın? Yəni, 727 nə qədər azaltmaq lazımdır ki, 555 alınsın? Yəni, 727-dən çıxırıq 555-i. 7-də 5 sanı 2, 12-də 5 sanı 7, 6-də 5 sanı 1, 172 var idi. Cəbənd. Və salam. Müəllimlər, inşallah ki, videomu bəyəndiniz. İzahım sizə aydın oldu. Əgər videomu bəyənmişsinizsə, kanalıma abunə olmağı, videoya like atmağı, videoya gözəl yorumlar yazmağı unutmayın. Dərslə bağlı əlaqə saxlamaq istəsəz 051-982-25-63. Bu mənim WhatsApp nömrəmdir. Əlaqə saxlaya bilərsiniz. Sağ olun, inşallah gələn dərslə görüşürük. Yeni dərsimiz yuvarlaqlaşdırma olacaq. Yuvarlaqlaşdırma haqqında testlərin izahını verəcəm.